dünəndən düşmüşəm çox iztirabə. Mən dünəndən düşmüşəm çox iztirabə. Ot vırıb bir səhnə bu qəlbi kəbabə. Tazə bir ox görmüşəm bazar içində. Gəlmə rəhm eylə ağa qəmli rubabə. Gəlmə rəhm eylə ağa qəmli rubabə. Bir dəfrə mən dünəndən düşmüşəm soğuk istirabə. Ot vırıb bu səhnə bu qəlb kəbabə. Tazə bir ox görmüşəm bazar içində. Gəlmə rəhm eylə ağa qəmli rubabə. Gəlmə rəhm eylə ağa. Üç pərdilər hər pərlərindən qan süzər. Üç pərdilər hər pərlərin dəysə bu ox şeş mahənin həlqin üzər. Dəysə bu ox şeşmahəni həlqin üzər. Ey vay mənə, ey vay mənə, gəlmə Hüseyn. Ey vay mənə, gəlmə Hüseyn. Ey vay mənə, qətli və hazır sənin 40 min nəfər var. Qətli və hazır sənin 40 min nəfər var. Əllərində tiğə tiz o nizələr var. Qurbətən lillət çoxi at nəli almış. Vay mənə quya sənə ayrı xətər. Vay mənə quya sənə atdır nağı bir peykərə dəysə əcəb. Atdır nağı bir peykərə dəysə əcəb. Pərpər olar gül tək tapılmaz bir əsər. Pərpər olar gül tək tapılmaz bir əsər. Atdır nağı bir peykərə dəysə əcəb. Pərpər olar gül tək tapılmaz bir əsər. Ey vay mənə, ey vay mənə, ey vay mənə, gəlmə Hüseyn. Qoydiyim rəftarını qom ənudu. Qoydiyim rəftarını qom ənudu. Nofələldə saxlayıb ahən əmudu. Hər kəsə vırsa onu qəddi düzəlmə.
toprağa möhkəm salar qanlı vücudu. Toprağa möhkəm salar. Bir də oxuyayım da. Qoydiyim rəftarını qovmi ənudu. Nufələldə saxlayım ohən əmudu. Hər kəsə vırsa onu qəddi düzəlməz. Toprağa möhkəm salar qanlı vücudu. Gəlmə ağa, qurban olum ehsanımə. Gəlmə ağa, qurban olum ehsası və ahən əmud. Fikrim gedir Əbbası və ahən əmud. Fikrim gedir Əbbası və ey vay mənə, ey vay mənə, gəlmə Hüseyn.